Dediler ne istese yal dediler Şeytansın bal dediler Dünya uzı nedir dostu Ferişteler yazar kitap Yakşilik kıl kıl maktab Karkarınge bardıksa Allah'tan var acil dostu Bizden fakat sabır dostu Allah verse tabuları Bizden fakat sabır dostu Cilan tutalmayız, əcəllər ədit almayız Hatta kaçıb kit almayız, mənzilimiz qəbir dostu Eh dostuma eylə saval, umrin ötmədi mi uval İman edən tapsən kəmal, bəxt digəniz şüdür dostu Bak diyene şudur dostu Bak diyene şudur dostu